Dəlilər insan sağlamlığının qədrini xəstələnəndə bilir. Sağlam qalın. Bunun üçün isə həkim məsləhətinə qulaq asın. Bu məsləhətləri siz həkim işində eşidəcəksiniz. Həkim işi. Həftə içi hər gün saat 13:25-də Xəzərdə. Bəli, hörmətli tamaşaçılarımız, həkim məsləhətinə qulaq asın mütləq, çünki sonra gec ola bilər. Amma bizə verilən həyatı təbii ki, biz çalışırıq, biz istəyirik ki, sağlam şəkildə yaşayaq və sağlam şəkildə başa vuraq. Bunun üçün də həkim işi verilişinə davamlı baxın və məlumatlar əldə edin. Növbədə isə biz nədən danışacaq? Bizim qonağımızı mən təqdim etdikdə artıq siz biləcəksiniz nədən danışacaq. Qonağımız Xətai Estetik Klinikasının cərraf-libologu Məhəmməd Əfəndiyevdir. Məhəmməd bəy, mən studiyamıza dəvət edirəm. Xoş gördüm Məhəmməd bəy. Və Məhəmməd bəy, artıq sizi studiyamıza dəvət etdikdə tamaşaçılar bilir ki, biz aşağı ətraflardan danışacaq, venoz xəstəliklərdən danışacaq. Çünki demək olar ki, elə Bakıda bu işləri, bu işi yaxşı, həqiqətən də yaxşı yerinə yetirən cərrahlardansınız. Var, başqa cərrahlarımız da var. Yəni, mən haqsızlıq etmək istəmirəm. Amma həqiqətən də öndə gedən cərrahlarımızdansınız. İndi bu günlərdə yenə də bizə siz aşağı ətrafların xəstəliklərindən danışacaqsınız. Bəli, aşağı ətraflarda olan, aşağı ətrafın xoraq xəstəliyindən əlavə digər problemi bir nüansları da var. Yəni ki, daha qabarıq damarlar və digər problemlər onlar haqqında danışacaq sizinlə. Bəli. Bəli. Yəni, belə deyək, bu varikoz xəstəliyinin daha ağır formaları mən başa düşdüm. Çünki orada damarların radiusu var, genişlənmə dərəcəsi var. Bundan mı danışacaq biz? Bəli, danışma nədən olacaq? Aşağı ətrafın ümumiyyətlə varikoz xəstəliyinin stadiyasına asılı olaraq müxtəlif dərəcədə qabarıqlıq olur, müxtəlif dərəcədə kosmetik cəhətdən görünüşləri olur. Bu görünüşlərin ən ağır forması keçən verişlərimizdə qeyd etdiyimiz kimi aşağı ətrafın venoz problemləri nəticəsində yaranan trofik xoralar idi və bunlar haqqında müəyyən bir məlumatlar verdi və bu məlumatların da böyük bir bəhrəsi oldu. Hətta bugünkü zənglərimiz zəng edib deyirlər ki, keçən verilişlərdə siz Öməri göstərmişsiniz, belə göstərmişsiniz, bizə də belə problemlər var. Bəli. Və aşağı ətrafda venoz varikoz xəstəliyinin problemi ancaq aşağı ətrafın trofik xorası deyil. Trofik xora ən axırıncı stadiyada böyük bir problemdir. Lakin trofik xoradan öncə digər kosmetik cəhətdən problemli formaları olur və kosmetika və onların sonra gətirib trofik xora gətirmə belə deyək, şansları artır. Biz aşağı ətraflarda qabarıq damarlar, aşağı ətrafın kosmetik cəhətdən daha pis görünüş verən damarlardan və bunlardan danışa bilərik. Və belə deyək, bu ilkin stadiyalardır. Yəni ki, qeyd edək, 1, 2, 3, əsasən ən çox qabarıq formalar 3-cü stadiyada olur. 4, 5-də artıq həmin ki, 3-cü stadiyanın ağırlaşmış forması, yəni ki, qızarması və 6-cı stadiya trofik xoraları keçməsi olur. Ümumiyyətlə, aşağı ətrafın varikoz xəstəliyi haqqında məlumat verək, bəzi hallarda patofiziologiyasını istəyirlər ki, nədir? Bu, aşağı ətrafların venoz sistemində klapan çaşmazlığıdır. Yəni ki, qan gedir və qan arxaya qaydanda adətən klapanlar sistemi var. Klapanlar sistemində problemlər olmadıqda qan geri tökülməsi olmur. Lakin aşağı ətrafın səthi və dərin venoz sistemində, əsasən də səthi venoz sistemində klapan çaşmazlığı olduqda qanın müəyyən bir səsi arxaya tökülür. Geriyə töküldüyünə görə həmişə aşağı ətrafın müəyyən bir nahiyələrində və yaxud da ümumi nahiyəsində venoz durğunluq, yəni ki, qanın daha da çox olması, daha da çox qalması və gətirib belə bir problemlərə çıxardır. Axırda nə olur? Damarlar genişlənir. İlkin olaraq xırda damarlardan və sonra böyük damarlardan və böyük problemləri gətirib çıxardır. Bunu ən çox biz görürük ki, qadınlarda, qadın xanımlarda daha çox olur və az hallarda kişilərdə rast gəlinir. Qadınların ümumiyyətlə müraciəti daha ilkin mərhələrdə daha çox rast gəlinir. Bunu da təbii olaraq qeyd etmək olar. Çünki xanımlar ayaqlarına fikir verirlər, kosmetologiyaya fikir verirlər və fikir verdiklərinə görə də ilkin olaraq xırdı kapillarlarla müraciət edirlər. Lakin bir acıncaqlı bir hal da var ki, ümumiyyətlə bizim əhalidə ağırlaşmış formada yanaşmalar daha çox olur. Qadınları da götürsək, bəyləri də götürsək, ağırlaşmış formada daha çox rast gəlinir. Məsəl üçün, 20 gün Qazan şəhərində olduq, orada demək olar ki, trofik xoraya rast gəlmədik.
Niyə? Çünki vaxtında insanlar vaxtında həkimə gedir. Yeri gəlmişkən, Məhəmməd doktor, bax, bu günləri doktor sırf olaraq daha genişlənmiş damarlara, bəli, daha ağırlaşmış formalarına, formalar ilə gəlib. Niyə? Çünki bu onun göstəricisidir ki, Azərbaycanda bu cür xəstələr daha çoxdur. Bu da insanın özündən asılıdır. Bəli. Əgər erkən getsək, o damarlar o dərəcədə genişlənməyəcək. Doktor, bizim görüntülərimiz də var. Bəli, bəli. İstərsiniz gəlin keçək görüntülər üzərində danışaq. Tamaşaçılarımız da görsünlər ki, bax, bu damar genişləndikdə necə olur, necə genişlənir və nələrə gətirib çıxara bilir? Vay, vay, doktor, bu damardır. Bu damar genişlənmiş damarlar burada işarələnmiş şəkildə göstərilib. Genişlənmiş damarlardır. Bu artıq gördüyümüz işlərdir və nəticələrdir. Görürsünüz, genişlənmiş damarlardır. Bax, görürük damarlardır. Bu damarın ümumiyyətlə, yəni vaxtında müraciət etdikdə, aşağı ətrafda kəsik tikişi olmadan ümumiyyətlə görürsünüz ki, nəticə necə olur. Ümumiyyətlə, heç problem olmur və kosmetik cəhətdən xanımlara daha çox müraciət edirlər. Və son nəticəmiz o olur ki, hətta lupa ilə bilə axtarsalar, aşağı ətrafda bu cür damarlardan qurtarmaq və qurtardıqdan sonra yer izləri qalmır. Qalmır. Yəni, mən inana bilmədim ki, həqiqətən də bu ayaq bu formaya gəlib, amma buna inanmaq lazımdır, çünki bunu Məhəmməd doktor Xətai Estetik Klinikasında bu cür əməliyyat deyəcəm, amma əslində əməliyyat da deyil, çünki heç bir kəsik yoxdur. Bax, indi hansı cihazla nə bilirsiniz, onu da göstərəcəksiniz. Ümumiyyətlə, dünyada ən son yayılmış deyilikdə, düzdür, dünyanın çox yerində istifadə olmur. Ola bilsin, burada maddi texniki bazı vəsaitin böyük bir rolu var. Yəni ki, bu aparatlar ucuz deyil. Lakin dünyanın ən son öndə gedən klinikalarında, ən inkişaf eləmiş ölkələrdə və ən son filibologiyada məşğul olan həkimlərdə, filibologlar bundan istifadə edirlər. Yəni ki, kəsik üsulundan, cərrahi üsullarından istifadə etmirlər. Çünki effekti böyükdür, kosmetoloji cəhətdən, kosmetoloji baxımdan effekt həddindən artıq böyük olur və funksional cəhətdən də ki, tam kömək eləmək olur. Bu nədən ibarətdir? Alman texnologiyasıdır, cihazın özü göstərilməsə də. Fiberdən istifadə edilik. İynədən bir balca nazik olmaq şərti ilə fiberdən istifadə olunur. Fiber vasitəsilə damar daxilinə yerilir. Fiberin özü də ki, şüalandırıcı fiberdir. Ətrafında şüalandırma vasitəsilə iki radiallı fiberdir və damarın ancaq divarını yandırır və damardan kənara elə bir istilik vermir və damardan kənara ətraf toxumaları zədələmir. Zədələmədiyinə görə ancaq işimiz yerli olur. Yerli olur, hər hansı bir nahiyyəni, məsəl üçün, qeyd edirik, damarın divarında bir nahiyyəni yandırmaq lazımsa, o nahiyyəni yandırırıq və bununla da iş qurtarır. Daha ətraf toxumaları zədələmək, ətraf sinirləri zədələmək və yaxud da ki, travmatik əməliyyatları artıq son qoyulur. Ümumiyyətlə, təkcə filibologiyanı deməyək, ümumi cərrahiyyənin digər sahələrini götürək, öt kəsidir, mədə bağırsaq sistemidir. Keçən verilişlərdə siz qeyd elədiniz, bizim klinikadan çıxmışdı Elvin doktor. Bəli, babasil xəstəliyinin babasil xəstəliyi, müalicəsində. Bəli, ən son metod olan lazerdən istifadə etməklə ümumiyyətlə atramatik bir əməliyyat yerinə yetirilir. Onu da qeyd edim ki, lazer çox deyirlər, amma onu Elvin doktor da qeyd etmişdi. Lazer, həqiqi lazer, məhz Xətai Estetik Klinikasındadır. O, babasilə necə təsir edir, onu da qeyd etmişdi. Təbii ki, bu mövzumuz o deyil, amma sözümü nəyə gətirəm? Məhz bu da, bu cihazda, həqiqi o lazer deyilən cihaz ki, travma vermir, sadəcə damarı yandırır. Amma Məhəmməd doktor, belə bir sualım var. Düzdür, biraz öncəki rəsimlərdə kifayət qədər genişlənmiş damarlar gördük. Amma çox genişlənmiş damarları belə kəsiksiz edirsiniz, yoxsa necə? Ümumiyyətlə, aşağı ətrafda damarların ölçüsündən, onun formasından, onun ağırlaşmasından, ümumiyyətlə, xəstənin yaşından, xəstənin hansı vəziyyətdə olmasına asılı olmayaraq, ümumiyyətlə, aşağı ətrafda kəsik aparılmır. Aşağı tərəfdə bir ənə tikiş tapmaq mümkün deyil, qeyri-mümkündür. Nə iş görürsə, iğnənin yerindən görürük. Buna da bizə kömək edir nə? İğnənin yerindən daxil olmaqla ultrasəs müayinə cihazı və ultrasəs müayinə cihazının altında görür işi və... Baxın, burada görürük əslində. Ultrasəs müayinə cihazından istifadə etməklə, fiberdən istifadə etməklə, hər hansı bir ağırlaşmış forma deyək, ağırlaşmamış forma deyək, bütün formada aşağı tərəfin varkuz xəstəliyindən qurtarmaq olar və istifadə etməklə biz tam şəkildə müalicə edə bilirik. Və üstünlük nədən ibarətdir? Ümumiyyətlə, atramatizm. Müasir cərrahiyyənin üstünlüyü atramatizmdir. Ətraf toxumaları, yəni ki, belə deyək, bir nahiyyəni biz müalicə ediriksə, digər nahiyyələrə niyə biz zədə yetirməliyik? Bunu da onun üzərində fikirləşiblər, bunu da onun üzərində işlənilir.
tam da gözəl effektlər verir. Və görürük ki, əslə, bəylərdə də rast gəlinir. Məsələn, bu ayaqda xəstənin aşağı ətrafında kəskin tromboz olmuşdur, səthi venanın. Görürsünüz, nə dərəcədə böyüyüb, genişlənib və aşağı ətrafının varikoz xəstəliyidir. Bu aşağı xəstədə trombdan yuxarıda ancaq müəyyən bir sahəni endovenöz lazer ablasiya əməliyyatı etdik iynənin yerindən. Ümumiyyətlə, haradasa 2 aydan sonraki vəziyyət. 2 ay yarım nə qədər bu həm damarlar vəzir. Genişlənmiş damarlar yox olub, həm damarlar da itib səthi bir yerləri qab demək ki qalmayıb, onlar müəyyən bir vaxtdan sonra itəcək və tromboz da müvafiq olaraq müalicə yazmışıq, tromboz da itib. Yəni bu ümumiyyətlə xəstənin əsas səbəbləri ümumiyyətlə üstünlüklərindən biri nə idi getmək olar? Bəydi, xəstə gəldi klinikaya. Burada trombozun bir ağırlaşmasını getmək olar. Adətən belə trombozlar inkişaf edirlər, yuxarı daha dərin venalara keçirlər və daha dərin venalara keçdikdə biz bilirik həyati təhlükəli bir vəziyyət yaranır. Azəri arteriyasının trombun qopmağı və digər problemlər. Lakin burada vəziyyət nədən ibarətdir? Biz trombdan yuxarı sahəni tam yandırdıqdan sonra, aşağı tərəfdə kəsi aparmadan, ümumiyyətlə xəstəyə narkoz vermədən bunu etdikdən sonra xəstə durub çıxıb evinə getdi. 10 gün, 15 gün sonra geyindi, bundan da tam məsələ yerinə yetirildi. Və görürük ki, heç bir kəsi etmədən və xəstənin həyatı təhlükəsini yaradan bir problemi aradan götürmüşük və bununla belə eyni vaxtda kosmetik problem də həll olunub. Kosmetik problem həll olduğuna görə, belə deyək, bu böyük bir nailiyyətdir. Böyük bir nailiyyətdir. Məhəmməd doktor, mən istəyərdim o rəsmə geri qaytaraq, bax o trombozu yəqin tamaşaçılarımız da görə bilirlər indi hal-hazırda. O tromboz varikoz genişlənmədən mi yaranıbdır? Tromboz varikoz genişlənmədən yaranıb. Nəyə görə yaranıb? Adi bir izahla bunu deyə bilərik. Məsəl üçün, biri var axar su. Bir də var durğun su. Biz bilirik ki, axar suda ümumiyyətlə lillənmə və yaxud da ki, digər qabağın kəsməsi problemlər az olur. Ümumiyyətlə, lil suda, axar çayda, dayanmış çayda ümumiyyətlə lillənmələr olur. Sadə lildə başa salsaq, dibində palçıqlar daha çox olur, ümumiyyətlə su daha durğun olur. Venoz genişlənməni də təqribən belə qeyd etmək olar. Yəni ki, aşağı ətrafda venoz genişlənmə var, damarın divarı genişlənib. Miqdar etibarilə burada ümumiyyətlə qan işləməlidir. Lakin vena genişləndiyindən müəyyən bir qanın müəyyən bir hissəsi durğun vəziyyətə düşür ora. Durğun vəziyyətə düşdükdə və qanın ümumiyyətlə həmki xəstənin digərləri nəzərə almaq, həmki xəstənin qan laxtalanma sistemində bir balaca problem olduqda və yaxud da ki, xəstənin özündə problem olduqda, oturaq həyat keçirdikdə və yaxud da ki, həmki nahiyyə travma verdikdə və yaxud da ki, həmki nahiyyəni ümumiyyətlə bağladıqda, nəsə etdikdə, digər problemlərin nəticəsində həmki ətrafda varikoz genişlənmiş yerlərdə tromboz ehtimalı artır. Bəli. Və mən bu sualı sizə niyə verdim? Çünki varikoz xəstəliyindən əziyyət çəkənlər, xüsusən də əgər aşağı ətraflarda artıq genişlənmiş damarlar varsa, gələcəkdə bunun yaranma ehtimalı var. Biz qorxutmaq istəmirəm, amma deyirlər dost acı söylər. Yəni, ola bilər. Bəli, yox, qorxutmaq lazımdır. Nəyə görə lazımdır ki? Biri görürsə, məsələn, xəstə yaxınlaşır, iki ayağında da böyük problemlər var, bir ayağında çoxdur. Deyir, o birisi ayağımı istəmirəm. Başa salırıq, deyirik, nəyə görə elətdirmək istəmirsiniz? İstəyirsiniz ki, bu ayaq da gəlsin, həmişə ağırlaşmış formaya çatsın, bundan sonra siz müalicə elətdirəsiniz. Artıq, bunu da qeyd edək ki, Xətay klinikasında artıq bir ayağı üzərində, bir ayağın qiyməti, ikinci ayaq demək olar ki, endirimlə. Çox endirimlə. Belə harada bir 10%, 15% üzərinə gəlməklə olur. Yəni ki, demək olar ki, bir ayaq qiymətində olunur. Və bu da ona görə olunur ki, xəstələr, müxtəlif sosial vəziyyətdə yaşayan xəstələr var. Bunu nəzərə alır. Ümumiyyətlə, Xətay Estetik Klinikası tək varikoz xəstəliyi deyil. Bilirəm ki, digər xəstəliklərin müalicəsində də bəzi ailələr var ki, onları nəzərə alır və ya qiymətlərdə müəyyən endirimlər edirlər. Amma bir işdə var ki, Məhəmməd doktor, sağlamlığımızdan dəyərli heç nə ola bilməz və sizin gördüyünüz iş o qədər dəyərlidir ki, düşünürəm ki, bu dəyər, yəni pulu qıyın özünüzə, yəni sağlamlığınıza qıyın. İnşallah ki, bu problemlər olmaz, yəni heç kəsdə müşahidə olmaz, amma əgər varsa, təbii ki, bu aradan qaldırılmalıdır. İlk olaraq, məsləhət nədən ibarət? Məsləhət olunur ki, ümumiyyətlə, xanımlar, bəylər vaxtında həkimə müraciət etsinlər. Ümumiyyətlə, əgər xırda bir damarlar varsa, bu damar birdən belə çıxmayıb. Yəni ki, əvvəl problemlər olub ki, gəlib bu nahiyyə çatdı. Nədən çıxır bu damarlar? Bu damar nədən çıxır? Ümumiyyətlə, birinci qadın olduğuza görə, birinci ona görə çıxır. Çünki qadın faktoru. Bəli, qadın faktoru. Qadınlarda ümumiyyətlə, üç qadından birinə qeyd etmək olar. İkinci, ən böyük faktorlardan irsiyyət. İrsiyyət varsa, ümumiyyətlə, həm ki, məsləhət nədən ibarət? Kimin irsiyyətində varsa, anasında, atasında və yaxud nənəsində, babasında varsa, ümumiyyətlə, hətta aşağı ətraflar damarda çıxmasa belə, fibroloqun nəzarətində olsunlar. Yəni, gələcəkdə ehtimal var. Bəli, ehtimal var.
Filibolqda nə məsləhət eləyə bilər? Məsələn, həmişə xanıma bəyə məsləhət eləyə bilər ki, məsələn, fitnessdə məşğul olmasın, ağırlıq qaldırıb aşağı ətrafları ziyan verməsin. Çünki, belə deyək, aşağı xəstənin irsiyyətində var və xəstə də aşağı ətraflara ağırlıq qaldırmaqla deyək, müvafiq işlərlə deyək və yaxud da ki, uzun müddətli bir yerdə əyləşməklə və bununla artıq həminki irsiyyətin yatmışını provokasiya edib üzərə çıxarır. Buna görə bax, bu Məhəmməd doktor, ümumiyyətlə, insanlar həkimə getməmişdən öncə əllərindən gələni edirlər ki, getməsinlər həkimə. Təbii ki, heç istəmir. Amma bax, bu cür problem varsa, tamaşaçılarımız görür hansı problemi deyirəm. Bax, ayaqda bu cür damar genişlənibsə. Dərman, krem, maz, coraplar genilər. Bunu xilas etmək mümkündürmü? Geri qaytarmaq mümkündürmü? Ümumiyyətlə, bu varkoz, aşağı tərəfin varkoz xəstəliyinin üçüncü dərəcəsi kimi qeyd etmək olar. Burada artıq heç bir dərmandan, heç bir corabdan, ümumiyyətlə, danışmaq cəfəngiyat. Cəfəngiyat nə görə cəfəngiyatı? Artıq bu elə bir formada genişlənib ki, mümkün deyil. Ən bahalı dərmanlar olsun, belə nələr olsun, məlhəm şəkilində deyə, tablet şəkilində qeyri-mümkündür. Burada yeganə üsul müdaxilədir. Müdaxilə nədən ibarət ola bilər? Dünyanın ən son metodu olan endovenoz lazer ablasiyasından və yaxud da ki, keçmişdə istifadə olunmuş, daha öncə istifadə olunmuş açıq əməliyyatdan. Lakin biz təklif edirik son metodu, yəni ki, kəsik tikiş olmadan, ağrısız, acısız və yataq şəraiti olmadan bu metodu təklif edirik, ancaq bununla. Və ümumiyyətlə, bir acınacaqlı hal ki, belə hallarda, bəzi hallarda zəldən istifadə edirlər. Hətta həkimlər təklif edilər, zəllərdən istifadə edirlər. Düzdür, bunların profesional həkimlərdə bunu az qeyd almışıq. Əsasən də bu ara həkimlərində və yaxud da kənd həkimlərində qeyd edilir, deyirlər ki, zəli qoyun. Zəli qoymaqdan bunun üzəri nəyə görə dayanmaq istəyirik? Çünki xəstələr müraciət edib gəlirlər. Gündəlik demək olar ki, yəni bu sizin praktikanızda olub. Yəni bunu doktor Məhəmməd doktor öz praktikasından deyil. Öz praktikamızdan danışırıq. Çünki müxtəlif, Azərbaycanın müxtəlif bölgələrindən gəlirlər. Çünki sizin veriliş baxımlıdır. Yəni bunu da qeyd etməli, minnətdarlığımızı bildirir. Və baxırlar, gəlirlər, artıq görürsünüz ki, müxtəlif ağırlaşmaların. Ağırlaşmaların içində də əsas yerləri tutan biri odur ki, zəli qoyurlar. Zəlidən sonra nə olur? Həmki damarına ümumiyyətlə bir göz qanaxmalar verir. Çünki damarın divarında təzyiq yüksəkdir. Zəli onu Zəli nə qədər içsin, 1 qram, 2 qram içsin, sonra bəs onun arxası da var axı. Təbii ki, qan ifraz olunur, yəni ona görə... Bundan əlavə, belə deyək, artıq problem yaranmış bir sahədə biz zəli qoyuruqsa, həminki sahədə zəli dişləyir, həminki nahiyədə başlayır iltihab yaranmağa. İltihab infeksiya keçir və böyük bir problemlər yaradır. Çox olub belə xəstələrimiz. Buna görə də məsləhət edirik. Ümumiyyətlə, zəlinin adını yaddan çıxarsınlar. Varkoz, aşağı tərəfin varkoz xəstəliyində həkimlər deyək, ara həkimlər deyək və yaxud da ki, əhalin deyək, zəli ümumiyyətlə istifadə etməsinlər ki, vəziyyət daha da ağırlaşır. Daha da ağırlaşır, qızıl yelə keçir və digər problemə yaradır. Bu da, doktor, məlumatsızlıqdan, mariflənmənin az olmasından, amma biz çalışırıq həftəyə ki, 5 gün bu az deyil. Amma insanlar da özləri meyilli olmalıdır ki, bir açım oxuyum, məndə bu xəstəlik var, bir baxım görüm hansı yeni metodlar var, hansı həkim bunu edə bilər. Bəzən olur ki, yanlış ünvana da gedə bilirlər. Yəni, olur, siz demişkən, həkimlər də yanlış biraz ünvanla yönləndirə bilirlər. Amma təbii ki, Məhəmməd doktorun əl işlərinə baxdıqda biz görürük ki, Xətai Estetik Klinikasında məhz venoz xəstəliklər müalicəsi həqiqətən də uğurla həyata keçirilir. Çox sağ olun. Belə deyək, əhali çalışır ki, ümumiyyətlə, məişət texnikasında, ümumiyyətlə, nədə hamısında müasirlikdən istifadə eləsinlər. Çox doğru qeyd edirsiniz, doktor. Telefondan tutmuşamışlar, müasirlikdən istifadə edirlər. Müalicə də çalışsınlar, müasirlikdən istifadə eləsinlər. Axtarsınlar, internet bu dəqiqə demək olar ki, hər bir ailədə var, hər bir evdə var. İnternet vasitəsilə axtarsınlar. Müasir ümumiyyətlə nədir? Təkcə filibologiyadan getmir, digər xəstəlikdir. Müasir, məsəl üçün, Almanya nəyi istifadə edir bugünkü gündə? Babasil xəstəliyində, aşağı tərəfdən venoz xəstəliyi problemlərində, digər problemlərində nə istifadə edir? Almanya və yaxud da ki, biz çox vaxtı biz üstünü tuturuq, Almanya, Avropa ölkələrini üst tuturuq, Amerika üst tuturuq, düzdürmü? Yəni, onların tibbini biz daha üstün sayırıq. Və o, əgər baxırıq, əhalə gedir, yəni ki, bu müraciət. Baxırıq, əgər varsa, Azərbaycanda bundan varmı? Varmı? Hansı klinikada var? Hansı klinikada var? Kim istifadə edir? Və nə səviyyədə istifadə edir? Və bunun axtarışında olsunlar, məncə bunun axtarışında olsunlar, mariflənmə daha çox olar, daha düzgün bir yerlərə yönələ bilərlər. Lakin ondan istifadə etməsinlər ki, internet var evimdə, internetlə açım, müalicələrə baxım, hansı
məlhəmlərdən istifadə edim, hansı tabletlərdən istifadə edim. Bu düzgün yanaşma deyil və bunun axırı böyük problemlərə çıxardır. Çünki xəstələrin çoxları gəlir, artıq adını çəkmək istəmirəm. Ağırlaşmış formalı. Həm reklam, həm antireklam ola bilər. Bəzi həblər var bu dəqiqə internetin özündə. Böyük bir reklam şəklində buraxıblar. İnanın mənə, bu formada gətirir. Hamısı çoxu da bu formadan başlayır, üçüncü dərəcəli müalicələrdən başlayır. Axırında gətirib, axırında 6-cı, 5-ci dərəcədə yaxınlaşırlar bizə ki, uzun müddət bu həblərdən istifadə etmişik. Çünki vaxt itirirlər. Vaxt getdikcə də xəstəliyin ağırlaşma dərəcəsi daha da çoxalır. Buna görə də həqiqətən də doktor çox doğru qeyd edirsiniz. Biz insanlar ən müasir telefon, ən müasir avadanlıq o bu. Amma bizim belə deyə canımız, sağlamlığımız bizə bir əmanətdir. Biz onu qorumalıyıq, amma qoruya bilmirik, təəssüflər olsun. Bəli, düz buyurursunuz. Ümumiyyətlə belə deyək, bu müasir filologiyada ən üstün cəhətlərdən biz nəyə getmək istəyirdim? Ultrasəs müayinəsinin olması. Ultrasəs müayinəsində müasir filologiyanın bir hissəsi kimi aid etmək olar. Yəni müasir filologiyada ümumiyyətlə müasir filoloq. Əgər kömək göstərmək istəyirsə kiməsə və müasir filologiyanın ümumiyyətlə tam anlayışını qəbul etmək istəyir ki, məsələn, müasir filologiyada məşğul olsun, kəsiksiz, tikişsiz və bu məfhumatı bilmək istəyirsə özü həkimdən əlavə, filoloqun özü, həkimin özü ultrasəs müayinə aparatını mükəmməl bilməlidir. Mükəmməl bilməklə biz damarlara tam dəqiqliyinə baxırıq özümüz. Yəni, ultrasəs müayinə həkimi bir tərəfdən. Bizim özümüz tam əməliyyat vaxtı dəqiqliyinə baxırıq və buna görə də tam köməkliyimizi görsədə bilirik. Hal-hazırda bu rəsimdə də görürük. Orada siz ultrasəsin altında həm izləyirsiniz. Yəni, bu deməkdir ki, harada damar var, nə patologiya var. Cihazın böyük bir rolu var. Nədən ibarətdir? Çünki cihaz nə qədər müasir olsa, daha gizlənmiş damarları və digər damarları. Bu ultrasəs cihazı nəzərdə tutulur. Ultrasəs cihazıdır və Anson metod portativ cihazlardan biridir. Biz əməliyyatxanada istifadə edirik. Xətai klinikasının rəhbərliyinə çox sağ ol bildiririk buradan. Biz də çalışırıq ki, yenə deyirəm, müasir filologiya vasitəsilə cəmatımıza, millətimizə, ümumiyyətlə, əhaliyyə kömək göstərək. Məhəmməd doktor, bu cür genişlənmiş damarları aradan qaldırdıqdan sonra yenidən yaranma ehtimalı varmı? Çünki belə bir fikirlərdə səslənir ki, o damarlar çıxacaq, yerinə digərləri yaranacaq. Ümumiyyətlə, yerinə yaranma ehtimalı varmı? Bəli, siz buyurduğunuz bu sual, bu da aktual problemlərdən biri, aktual suallardan biri belə getirmək olar və ən çox verilən suallardan biridir. Çünki xəstələrin çoxu, bugünkü gündə məsələn, məyyama gələn xəstələrin çoxu görürsən ki, harsa çoxu deyəndə 30-40% deyək, bu az deyil. 30-40% əməliyyat olunmuş və yenidə yaranmış bir varikoz xəstəlikdən girdi söhbət. Ümumiyyətlə, lazer metodunda bunun yerindən yarama ehtimalı yoxdur. Nəyə görə yoxdur? Çünki ultrasəs müayinəsinin altında gizlənmiş damarlar, gəlcəkdə yarana bilən damarlar və yaxud da ki, tam şəkildə görə-görə bütün damarlar yandırılır. Öncəki metodda belə olmurdu. Öncəki metodda necə olurdu? Lakin, məsələn, ultrasəs müayinə cihazında baxan həkim əsas 1-2 kök damarları göstərir və o damarları çıxartmaqla iş sona yetirdi. Lakin, bugünkü praktika nədən ibarət? Praktika görürük ki, xəstələr gəlirlər. Bugünkü gündə mən bugün əməliyyat edib gəlmişəm bir xəstəni. Haradasa bir 70-ə yaxın yaşı vardı xəstənin. Hər iki ayağına əməliyyat olunub. Klinikanın adını çəkmirəm. Hər iki ayağına əməliyyat olunub, lakin həddindən artıq çoxlu qalıqlar qalıb. Düzdür, xəstə haradasa 96-cı ildə əməliyyat olunub. Çoxlu şəkildə qalıqlar qalıb və bu qalıqları biz artıq lazer vasitəsilə, burada lazer müxtəlif, ucluqlar müxtəlif olurlar və onlardan istifadə etməklə xəstəyə tam köməkliyi göstərdik. Çünki bir-bir bütün damarlar, gizlənmiş damarlar uzun ultrasəs müayinəsi altında görsənildi və baxıldı və köməkliyi göstərə bildik. Ümumiyyətlə, profilaktik cəhətdən xanımlara və bəylərə bir məsləhət edərdim. Aşağı tərəflərdə damarlar xırda da olsa, necə də olsa, böyük də olsa, ümumiyyətlə, həkimə müraciət etsinlər. Düzdür, biz məsləhət edərik, bizim klinikamıza müraciət etsinlər. Nəyə görə? Çünki ən son texnologiya bizdədir, ən son tababəti istəyirik biz klinikamızda tətbiq edək və yüksək səviyyədə qulluq, yüksək səviyyədə kömək göstərmək bizim klinikada var. Ümumiyyətlə, müraciət etsinlər, xəstələr evlərində çalışmasınlar ki, özləri müalicə etsinlər və yaxud da ki, məsəl üçün, bir ənə xəstə əməliyyətə gəlib, kim müalicəsində olub? Can həkiminin. Yəni, can həkiminin ümumiyyətlə aşağı ətraflarının varikoz xəstəliyi müalicə etməyə birbaşa deyirəm. İxtiyarı yoxdur. Göndərməlidir aşağı ətraflarının varikoz xəstəliyi filoloqa. Və yaxud da ki, dəri həkiminin aşağı baxmalıdır. Aşağı ətrafda hər hansı bir dəri problemi varsa və yanaşı olaraq
aşağı ətrafda varikoz xəstəliyi varsa, göndərməlidir, müraciət etməlidir filibologa. Filibolog baxsın, əgər bildirsə ki, hə, filibologluq deyil, ümumiyyətlə, sırf dəri problemdir, onu dəri həkimi öz müalicəsini etsin. Və bu hallarla biz əgər belə etsək, ağırlaşmalar olmaz. Ağırlaşma olmaz və əhalilə düzgün marifləndirmək lazımdır, düzgün yönətmək lazımdır və bununla da biz Azərbaycan tibbində, təkcə bu işdən deyil, bütün işlərdə belə olsa, ümumiyyətlə, Azərbaycan tibbində böyük bir yüksəlik, böyük bir irəliləyiş olar. Aydındır. Və bunun üçün də, hürmətli tamaşaçılarımız, biz də sizə çalışırıq, kömək edək. Bura həqiqətən də tibbdə, indi hal-hazırda uğurla fəaliyyət göstərən həkimlərimiz, klinikalarımız var ki, həkim işində onları sizə təqdim edirik. Onlardan bir də Xətai Estetik Klinikasının cərraflibologu Məhəmməd Əfəndiyevdir. Məhəmməd bəy artıq bir neçə dəfə studiyamızda gördüyü işləri təqdim edib, sadəcə danışmaqla deyil, belə deyə, praktiki olaraq gördüyü işləri də biz müşahidə edə bilmişik. Keçən proqramlarımızda Ömər bəy var idi. Məhəmməd bəyin müalicə elədiyi bir pasiyent idi və onda çox ağır bir problem var idi əslində. Trofiki yaralar, sağalmaz xoralar deyirlər buna ki, əgər bu kimdəsə varsa, müşahidə olunursa, bu bilirsiniz necə əziyyətli bir xəstəlikdir və müalicəyə tabi olmur ümumiyyətlə. Amma Xətai Estetik Klinikasında bu problemi siz 2 aya mı müalicə etdin? 2 aya düzəldi, bəli. Xəstələr müxtəlif olur. İndi bugünkü gündə trofiki xoralar çox üstünlük vermədik. Nəyə görə vermədik? Adətən, ümumiyyətlə, trofiki xoralar və bu cür xəstələr, ümumiyyətlə, bizdə material çoxdur. Material çoxdur, hər verilişdə də bunların hamısını birini gətirmək olmur. Lakin biz son vaxtlar, ümumiyyətlə, trofiki xoralardan çox danışırıq, ümumiyyətlə, çox görsədirik. Lakin bizə bəzi suallar da gəlir. Siz ancaq trofiki xoralarla məşğulsunuz? Xeyr. Biz aşağı ətraflarda venus problemi yaradan varikoz xəstəliyindən və onun nəticəsində olan ağırlaşmalardan və yaxud da ki, ilkin olaraq yaranan problemlər, bunlar haqqında biz tibbdə məşğuluq və bunu burada olan cihazlardan istifadə edirik və bu xəstəlikləri qurtarırıq. Ona görə bugünkü verilişimiz, məsələn, 3-cü dərəcəli olan venus xəstəlikdən idi, lakin aktual problemlərdən biri aşağı ətrafın venos çaşmazlığı nəticəsində yaranan trofiki xoralardır. Yenə də qeyd etməliyik. Trofiki xoralar həqiqətən müalicə çox çətin təbii olar. Bizim özümüz də bəzi hallarda müəyyən bir sahədə çətini tapırıq. Necə? Xəstələrin özləri görürsünüz ki, vaxtı-vaxtında gəlmirlər. Məsəl üçün, endovenöz lazer ablasiya əməliyyatı edirik. Yenə də burada müəyyən bir hallar olur. Edirik, gəlib yaxınlaşmırlar. 10 gün deysən, 30 günə gəlir. Bilirsiniz, burada yenə əhaliyə müraciət edirik ki, həkim müraciət etsinlər, vaxtı-vaxtında həkim deyilinə qulaq alsınlar, tam köməkliyimizi göstərə bilək. Mən də sizə təşəkkürümü bildirirəm ki, siz insanlarımıza bu cür xidmət göstərirsiniz və vaxt aşırı vaxt tapıb gəlib bu məlumatları tamaşaçılarımıza çatdırırsınız. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, qonağımız Xətai Estetik Klinikasının cərraflibologu Məhəmməd Əfəndiyev idi və varikoz xəstəliyinin müasir müayinə və müalicə metodları haqqında məlumat verdi. Və mən vaxtımız var, mən istəyirəm yaxınlaşam. Bir köşəmiz var bura, Medex. Medex-i yəqin ki, artıq proqramımızdan bilirsiniz, hörmətli tamaşaçılarımız proqramımıza, verilişimizə təşkilatı göstərdiyi təşkilatı dəstəyə görə tibbi, kosmetoloji laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini o cümlədən tibbi sərf məlzəmələrinin satışını həyata keçirən Medex MMC-yə təşəkkürlərimizi bildiririk. Və hər zaman olduğu kimi gördüyünüz, bax, bu gözəl qeymə görə hürmətli tamaşaçılarımız Binə Ticarət Mərkəzi 6-cı sıra 10-cu mağazada yerləşən Mary Fashion-ə təşəkkürümü bildirirəm. Mary Fashion-ın direktoru və orada çalışan bütün əməkdaşlara hər gün mənə belə gözəl qeymlər göndərdikləri üçün. Bəli, bu proqramımızı eləcə də bu həftəmizi başa vurduq hürmətli tamaşaçılarımız. Önünüzə yaxşı baxın, inşallah qismət olarsa yenidən görüşərik.